Salam Füzat Televiziyasında, mən Tural İsmailovun təqdimatında arxa plan verilişi efirdədir. Bizim efirimiz daha çox söhbət üzərində qurulur və məşhur filosoflardan biri və mənim də sevdiyim Alman filosofu Heidegger'in söylədiyi kimi danışdıqca insan daha çox aliləşir və kamilləşir. Və bugün də həqiqətən elə bir qonağım var ki, mən hesab edirəm ki, onu tanıyan hər kəs onun söhbətinin və eyni zamanda intellektinin, həmçinin alicənablığının heyranı və vurğunudur sözün əsl mənasında. Studiyamızın qonağı iki sahil qəzetinin baş redaktoru, Yab Xətai rayon təşkilatının sədri Vüqar Rəhimzadədir. Vüqar müəllim, xoş gəlmisiniz. Şəkür edirəm, xoşunuza gəlir, çox sağ olun. Və Vüqar müəllim, gələk aktual bir məsələyə. Uzun illərdir ölkənin ən çox oxunan qəzetlərindən birinin baş redaktorusunuz, iki sahil qəzeti. Qəzeti kifayət qədər cəmiyyətdə hörməti nüfuzlu olan qəzetdir və mən qəzetin redaksiyasında, yəni bir çox qəzet redaksiyasında olmuşam. Sizin qəzetin redaksiyasında olarkən baxırsan ki, insanlar necə dayanmadan çalışırlar və işi həvəslə görürlər. İndi mən niyə bunu xatırladıram? Sanki qəzetçiliyin yoxa çıxmağı ilə bağlı və yaxud aktual olmamağı ilə bağlı bilirsiniz ki, çoxlu spekulyasiyalar dolaşır. Şəxsən bu mənim tərəfdən qəbul edilmir. Çünki mən nə qədər biz saytları oxusaq da, onlayn mediyadan xəbəri daha operativ alsaq da, qəzetin qoxusu deyək, o qəzeti vərəqləmək hissi ayrı bir hissi. Ona görə mən sizə əvvəlcə bir danışarsınız. Baxın, bu iki sahil qəzetinin elə timsalında hazırki qəzetçiliyin durumu necədir və niyə qəzetlər haqqında belə yanlış şərhlər dolaşır? Təşəkkür edirəm, təşəkkür edirəm. Ümumiyyətlə, mənim şəxsən fikrimcə print media, çap mətbuatı olubdur indiyə qədər və bundan sonra da həmişə olacaqdır. Mən bu fikirdəyəm, bir mənalı şəkildə dünyanın istənilən ölkəsinə, hətta inkişaf etmiş və 100 illik dövlətçilik təcrübəsi olan ölkələrimiz var, ölkələr var ki, o ölkələrdə medianın, hətta çap mətbuatının inkişafına xüsusi önəm verirlər və xüsusi diqqət yetirirlər. Biz bir çox ölkələrdə təcrübə mübadiləsi olaraq səfərlərdə olmuşuq. Burada məsələ necədir? Çap mətbuatı bu günləri əvvəl belə idi ki, indi son dönəmlər elektron media qurumları kifayət qədər sürətlə inkişaf edir. Mən 91-ci ildə mən iki sahil qəzetinin baş redaktoruyam, artıq neçə 32-33-cü ilə keçibdir. Ondan əvvəl də mən qəzet redaktoru olmuşam, mediada, çap mətbuatda çalışmışam. Elektron media son illər sürətlə inkişaf etdiyindən xəbər belə deyək ki, ictimailəşməsi kiçik xəbərlərin, hadisə xarakterli xəbərlərin ictimailəşməsi elektron medianın kifayət qədər üstünlükləri var. Bu realdır. Amma çap mətbuatının təhlilli yazılar, analitik yazılar və reportajlar və öz müəllif yazılar, redaksiyanın öz müəllif yazılarından hesab edirəm ki, gündəmdədir və bu kifayət qədər önəmli hadisədir. Ümumiyyətlə qəzetdə çalışan, çap mətbuatında çalışan jurnalistikaya qədəm qoymuş insan daha peşəkarcasına öz fəaliyyətini qura bilir. Çap mətbuat həm də böyük bir tarix təziz ustadır. Bunu bilmək bir mənalı şəkildə lazımdır. Və biz elektron media qurumları rolik şəklində fırlanır. İnformasiya gündə minlərlə, yüzlərlə informasiya istehsal edir və istimailəşdirirsə, çap mətbuat artıq çıxdısa, həmin zaman o tarixdə qalır və o bizim müasir belə deyək ki dövrümüzü, müasir tariximizi belə deyək ki rəsmiləşdirən bir orqan kimi həyatımızda öz təsirini, öz gücünü göstərməkdədir. Ona görə bu çap mətbuatı mən düşünürəm ki həmişə olacaq və öz sözünü deyəcək və bu gün də mən məmnuniyyətlə qəzetləri hər gün vərəqləyirəm və hər gün mütaliə edirəm və hər gün hər qəzetin özünə məxsus bir stili vardır, öz mövqeyi vardır və hər qəzetdə fərqli yazıların biz şahidi oluruq və düşünürəm ki bu baxımdan bir gənc nəsil də, mən Slavyan Universitetində həm də jurnalistika kafedrasının müdürüyəm və yeni gənc jurnalistlərimizin, ümumiyyətlə gənc yazarlarımızın gələcəkdə belə deyək ki, bu ordunun formalaşmasında baxıram ki, həmin o gənclərin də kifayət qədər meyli var çap mətbuatında. Siz çap mətbuatından danışdınız, Vüqar müəllim. Yeri gəlmişkən, indi Füzat dərgisinin timsalında həm də Azərbaycanda çap olunan dərgilər də var. Əslində, yaxşı bir məsələyə toxundunuz. Mən bilmirəm, siz mənlə razılaşarsınız mı? Sanki biz elektron mediada uzun təhlil yazılarını oxumağa həvəs səbrimiz çatmır. Bəli, onu amma dərgidə vərəqləyəndə, qəzetdə vərəqləyəndə daha xoş. Sizin bir dərgilərlə bağlı da fikrinizi bildirəsiniz. Ümumiyyətlə, jurnallar biraz bilirsiniz, indi qəzet elədir ki, ideoloji funksiyanı yerinə yetirir. Ölkədə gedən prosesləri öz mövqeyinin münasibətini bildirir və operativlik baxımından kifayət qədər məsələn gündəlik qəzetlər var, həftədə 2-3 dəfə çıxan nəşr olunan qəzetlər var, aylıq qəzetlər var. Jurnalın da özünə məxsus xüsusiyyətləri var. Jurnal ədəbi, bədii və eyni zamanda tarixi mövzuları, eyni zamanda tarixi dəyərlərimizi özündə əks etdirən kifayət qədər dəyərli mövzuları oxuculara təqdim eləyir. Jurnalın öz böyük təsiri var. Məsələn, Füyuzat jurnalı böyünləri biz təsəvvür edə bilməzdik. Tutaq ki, 20 il, 30 il bundan əvvəl belə möhtəşəm dizayna malik olan jurnallar nəşr olunacaq Azərbaycanda. Amma böyünləri onlarla belə jurnallar nəşr olunur və o jurnallar ki, o jurnallar
təkcə Azərbaycanın ictimai siyasi həyatı ilə bağlı deyil, həm də Azərbaycanın tarixi ilə, bugünü ilə və gələcəyinə yaxşı mənada, milli mənəvi ruhda işıq salan çox möhtəşəm jurnallardır ki, bax, mən hesab edirəm ki, bunlar çox dəyərlidir, bizim tariximizdir, bizim bugünümüzdür, gələcəyimizdir və bunu düşünürəm ki, daha da genişləndirmək, daha da dəyər vermək bizim düşünürəm ki, lazımdır. Təşəkkür edirəm və Vüqar müəllim, onlayn mediadan danışdı. İstəyirəm bir balaca bu barədə də fikir bildirəsiniz. Həm də Kisahil qəzetində də həm çox aktiv saytınız var, həm YouTube platformasında onlayn media kanalınız var. Mən də orayla əməkdaşlıq edirəm. Bu onlayn medianın üstünlüklərindən danışdı, xəbərin operativliyi və s. Amma bəzən sosial şəbəkələri vətəndaş jurnalistikası, sosial media deyə adlandırırıq. Amma bəzən oradakı Facebook səhifələri ilə əməkdaşlıq edənlər də özlərini jurnalist kimi təqdim etməyə çalışırlar. Baxın, onlayn medianın neqativ tərəfləri sizcə nələrdir? Kifayət qədər çoxdur. Mən şəxsən bu düşüncədəyəm və hesab edirəm ki, ümumiyyətlə, xəbərin dəqiq olmaması, düzdür, yaxşı saytlarımız bizim var, elektron qəzetlərimiz var və mən hər gün bir çox, deyək ki, saytlar, qəzetlərlə yanaşı, bax, o dediyim kimi sosial şəbəkələri də izləyirəm. Amma çox təəssüflər olsun ki, bir çox məqamlarda insanlar öz xarakterlərini, belə deyək ki, özünə məxsus xüsusiyyətləri sosial şəbəkələr vasitəsilə cəmiyyətə təqdim etməyə çalışırlar. Bu yol verilməzdir, bilirsiniz. Yalan və qeyri-dəqiq məlumatların tirajlanması ictimaiyyəti çaşdırmağa xidmət göstərməkdən başqa bir şey deyil. Düşünürəm ki, bu baxımdan da müəyyən mənada sosial şəbəkələrlə də bağlı bir məsuliyyət olmalıdır və məsuliyyət ortaya qoyulmalıdır. Vüqar müəllim, media haqqında qəbul edilən yeni qanun ki, jurnalistikaya qarşı mübarizədə, fake news-a qarşı mübarizədə hansı rol oynayacaq? Hesab edirəm ki, bu qanun müasir dövrün və müasir, belə deyək ki, dünyamızın tələblərinə kifayət qədər cavab verəcək qanundur. Yanvar ayından bilirsiniz ki, qüvvəyə minibdir və media haqqında qanun Azərbaycanda reyestrdən keçən o media orqanlarının lazımı tələblərin yerinə yetirilməsinə qarşıya məqsəd qoyubdur. Və çox vacib və çox lazımı qərarlar burada, yəni maddələr öz əksini tapdı və ilk növbədə jurnalist kimi olmalıdır, jurnalistin funksiyası nədən ibarət olmalıdır, elektron media qurumlarının, sosial şəbəkələr hansı funksiyanı yerinə yetirməlidir, həmin qanunla tənzimlənir və düşünürəm ki, bu vacib məsələlərdən biridir. Bilirsiniz, böyükləri tələblər odur ki, sənin mən bir sosial media orqanı olaraq, yaxud da qəzet olaraq, mən bir həm də bir böyük qurumam və yaxşı mənada bir qurumam. Bu qurum kimi sən öz fundamental, öz bazan olmalıdır. Lazımı bazan olmalıdır. Əgər mən bir ünvanım yoxdursa, mənim hüquqi bir belə deyək ki, məsuliyyətim yoxdursa, bu nə dərəcədə Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinə fayda verə bilər? Ona görə də ilk növbədə o qanundan irəli gələn bütün tələblər yüksək səviyyədə yerinə yetirilməlidir və bu günlərdə media agentliyi uğurla öz fəaliyyətini qurubdur. Hesab edirəm ki, yüksək səviyyədə öz işlərini yerinə yetirir və media haqqında qanunun qarşımızda qoyduğu tələbləri yüksək səviyyədə reallaşmasında öz töhfələrini verir. Hamımız ona dəstək olmalıdır. Yeri gəlmişəm, Vüqar müəllim, istəyirəm elə qısaca siz media agentliyindən bəhs elədiniz. Mətbuat şurası və audiovizual şura. Bəli. Bəzən hər üçü bir yerdə koordinasiyalı fəaliyyət göstərir. Bunun mediaya təsiri necədir? Çox böyük, yaxşı mənada. Əgər bu qarşılıqlı əməkdaşlıq şəklində bu fəaliyyət mexanizmi ortaya qoya bilirlərsə, hesab edirəm ki, bu daha prinsipal və daha dəyərli, möhtəşəm töhfələr verməyə dəstək bir nümunəsini ortaya qoyurlar. Böyükləri Mətbuat Şurası bilirsiniz ki, yarandığı 2003-cü ilin mart ayının 15-dən fəaliyyət göstərir, artıq 20 ili arxada qoydu. Bir qeyri-hökumət təşkilatı, qeyri-dövlət təşkilatı kimi öz fəaliyyətini qurubdur. Burada kifayət qədər uğurlu layihələr olubdur. Peşəkarlığın artırılması yönümündə kifayət qədər maraqlı və dəyərli, hesab edirəm ki, məhsuldar bir iş ortaya qoya bilibdir jurnalistikamızın inkişafında. Amma media agentliyi bir dövlət qurumudur. Həm də media agentliyi, belə deyək ki, bir çox elektron media qurumlarını, çap mətbuatını müəyyən mənada layihələr çərçivəsində maddi dəstək göstərən bir qurumdur həm də. Bu maddi dəstək o qurumlara göstərilir ki, o qurumlar doğrudan da bir qurum kimi özünü təsdiq eləyibdir və o qurum o layihələr çərçivəsində öz fəaliyyətini hüquqi əsaslarla qurubdur. Və əgər maliyyə imkanları dəstək varsa, artıq redaksiyaların maliyyə iqtisadi durumu yaxşılaşır və texniki bazası yaxşılaşır. Bu baxımdan həm demək o dediyiniz televiziyalarla bağlı o şuranın və mətbuatla bağlı media agentliyinin və Mətbuat Şurasını hesab edirəm ki, birlikdə fəaliyyəti ümumi prinsiplərimizin daha da yüksək səviyyədə yerinə yetirilməsinə xidmət göstərən bir, belə deyək ki, fəaliyyət mexanizmidir, fəaliyyət prinsipidir. Mən dəstəkləyirəm və ayrı-ayrılıqdan media agentliyi, məsələn, son illər
kifayət qədər Adam Universiteti ilə birlikdə uğurlu layihələr reallaşdırırlar. Peşəkarlığının artırılması və beynəlxalq əməkdaşlığın daha da geniş şəkildə Azərbaycanda tətbiqi ilə bağlı. Beynəlxalq media ekspertləri gəlib çıxış eləyirlər jurnalistlər qarşısında. Ümumiyyətlə, jurnalistikanın funksiyası nədən ibarət olmalıdır? Müxtəlif, belə deyək ki, mühitlərdə, müxtəlif anlarda hansı şəkildə fəaliyyət mexanizmi ortaya qoymalıdır? Düşünürəm ki, peşəkarcasında, jurnalistikanın peşəkarlaşmasında və ümumiyyətlə jurnalistlərimizin yaxşı mənada formalaşmasında müstəsna fəaliyyət göstərir, uğurlu fəaliyyət göstərir. Vüqar müəllim, siz bir çox jurnalistlərin müəllimisiniz və tez-tez tələbələrlə kontakta girirsiniz, ünsiyyət qurursunuz. İndiki gözlə baxanda, yəni baxın, az öncəsində bir məncə problematika kimi biz bu məsələni qaldırdıq ki, informasiya kommunikasiya texnologiyaları tərəqqidir, inkişafdır, amma bəzən onun negativ təzahürləri var və qanunvericilik bununla bağlı təkmilləşir, müəyyən mübarizə aparılır. İndi tələbələrlə ünsiyyətə girəndə həm də kafedra müdürüsüz, jurnalistika fakültəsindən söhbət gedir. Onlarla danışarkən Azərbaycan jurnalistikasının gələcəyi ilə bağlı ümidlisizmi? Və bir də xahiş edirəm, həmişə xoş, yaxşısızlar deyirlər. Düzdür, bizim kifayət qədər istedadlı gənc tələbələrimiz var, amma problemlərdən də danışın. Məsələn, jurnalistika fakültəsinin tələbələrində sizi qane etməyən nələrdir? Ümumiyyətlə, deməli bilirsiniz ki, Azərbaycanda 13-cü ildən jurnalistika ixtisası üzrə qəbul imtihanlarında eyni zamanda qabiliyyət imtihanları həyata keçirilir. Bu günləri Azərbaycanda 4 universitetdə jurnalistika ixtisası vardır. Məsələn, Bakı Dövlət Universitetidir, Slavyan Universitetidir, Dillər Universitetidir və Naxçıvan Dövlət Universitetidir. Bizim təxminən, mənim məsələn dərs dediyim qrupda Slavyan Universitetində 35 tələbə var. 35 tələbənin mən böyük əksəriyyətinin əgər qabiliyyət imtihanı verib gəlib düşübsə, jurnalistika ixtisasını mənimsəmək istəyirsə, yiyələnmək istəyirsə, təbii ki, onun jurnalistikaya bilməyə mənada böyük həvəsi var. Mən hesab edirəm ki, jurnalistika fakültəsində, Slavyan Universitetində təhsil alan tələbələrin böyük əksəriyyəti gələcəkdə yaxşı mənada jurnalist ola biləcəklər. Ən belə deyək ki, problematik məsələ ondan ibarətdir ki, bir çox dilləri bilən jurnalistlərimizin sayı azdır. Bizim üçün vacib məsələdir. Həm Bakı Dövlət Universitetində bu məsələlər dəfələrlə bir müzakirə, predmeti kimi gündəmə gəlibdir. Bizim Slavyan Universitetində biz bununla bağlı daim yenilənmənin və müasir tələblərə uyğun belə deyək ki, məsələnin qaldırılıb və onun reallaşması ilə bağlı belə deyək ki, söhbətlər olur və Mətbuat Şurasında, media agentliyində bu məsələlər davamlı şəkildə müzakirə olunur. Və düşünürəm ki, ümumiyyətlə, beynəlxalq jurnalistikanın sirlərini dərindən mənimsəmək və onu Azərbaycanda tətbiq etmək, təkcə Azərbaycanda deyil, ümumiyyətlə, beynəlxalq arenaya, dünya səviyyəsinə çıxarmaq üçün düşünürəm ki, müxtəlif dilləri bilən jurnalistlərimizin daha da say tərkibinin artması və eyni zamanda keyfiyyətli şəkildə bunların artması Azərbaycan dövlətinin, Azərbaycan belə deyək ki, Respublikasının dünya istimaiyyətinə görülən işlərin təqdimatı rolunda, fonunda kifayət qədər önəmli bir məsələ və məqsəd kimi qarşıda durub. Ona görə bu işlər də reallaşdırılmaqdadır. Çoxlu, dediyim kimi, təbii ki, harada iş var, orada küsur da ola bilər. Bu təbii bir prosesdir. Və ümidvaram ki, biz zaman keçdikcə, dövr keçdikcə, bu peşəkar digər dilləri bilən jurnalistlərimizin sayı da çox olacaq. Var, amma hər halda daha çox olsa Azərbaycan həqiqətlərini, ümumiyyətlə, Azərbaycanın haqq işini dünyaya çatdırılmasında təsə mövqelərimiz də möhkəm, möhkəm olar və xüsusilə elektron media qurumlarında çalışan və saytlarda, sosial şəbəkələrdə digər dillərlə, beynəlxalq təşkilatlara, digər ölkələrə hansısa bir reallığı əks etdirən yazılarla çıxış etmək isə bilirəm ki, gündəmdə olan vacib məsələlərdən biridir. Bununla da bağlı uğurlu layihələr var, qarşıda planlar var və düşünürəm ki, bu planlar reallaşdıqca bizim də o məsələlər öz əlini tapacaq. Vüqar müəllim, bir də maraqlı bir məsələ, siz həm də uzun illərdir siyasi proseslərlə bağlı şərhçi kimi şərhlərinizi verirsiniz, hadisələri təhlil eləyirsiniz və əslində mənim problemim olaraq gördüyüm bir məsələ var, çünki mən həm də sosial elmlər məzunuyam, uzun illər mediada çalışsam da. Siyasi şərh məsələsi, yəni bugün çoxdur siyasi şərhçilər, politologlar, məsələ odur ki, iqtisadçıların sayı o qədər deyil, kulturoloqların sayı o qədər deyil. Bu sahədə nə çatışmır? Bu qədər çox siyasi şərhçinin olmaq aslında yaxşı bir şeydir sizə. Mənə elə gəlir ki, düzdür, bu bir marağın olduğunu göstəricisidir. Təbii ki, siyasi proseslərə və siyasi, belə deyək ki, məsələlərə siyasi münasibət bildirməyə bir meyilliyin olmasının göstəricisidir. Amma düşünürəm ki, daha belə deyək ki, geniş biliklərə və daha da bu təcrübənin zənginləşməsinə həm də ehtiyac vardır. Bilirsiniz, yaxşı bizim politoloq, məsələn sizin özünüz, mən həmişə izləyirəm, kifayət qədər dəyərli fikirlərinizlə gündəmdə olursunuz və bu çox vacib məsələdir və Azərbaycan cəmiyyətində sanki müəyyən mənada bir aclıq var bu proseslərə. Sanki bir nə qədər çox olsa, təbii ki, rəqabət də çox olacaqdır və təbii ki, həqiqət də o çoxluqdan seçim üçün də bizim üçün imkanlarımız olacaq. Amma hər halda
belə deyək ki, beynəlxalq proseslərin gedişatında uyğun olaraq reallığı özündə etdiyi eləyən və Azərbaycanın maraqlarını, milli maraqlarını təmin etmək üçün düşünürəm ki, savadın, bilik və bacarığın daha da artırılmasına ehtiyac duyulur və bu baxımdan da işlərin getməsi hər bir fərd, hər bir vətəndaş öz üzərində kifayət qədər düşünürəm ki, işləməyə ehtiyac duyulmalıdır və bu ümumiyyətlə bugün birdirsə, sabah iki uğrunda mübarizə aparmaq lazımdır. Bugün yaxşısansa, sabah daha yaxşı uğrunda mübarizə aparmaq lazımdır. Həyatdə inkişafa uyğun adekvat addımlar olmalıdır. Nəhayət bizi düşündürən bir məsələ. Bilirsiniz ki, artıq imperializm müharibələr, silahlar vasitəsilə deyil, yad ideologiyaları və xalqların milli identifikasiyasını şantaj etmək üçün müxtəlif düşüncə tərzlərini ölkələrə yaymağa çalışırlar. Və bizim ölkəmizdə də artıq, belə deyək, təkcə siyasi məsələlərlə deyil, müxtəlif fərqli ideologiyalar vasitəsilə cəmiyyətin beynini bulandırmağa, gənclərin fikirlərini çaşdırmağa çalışırlar. Bu yöndə milli birlik, milli ideologiya, vətənpərvərlik və onun təbliğatı hansı səviyyədədir sizcə? Təşəkkür edirəm. Bu məsələ, bu mövzu ümumiyyətlə daim Azərbaycanın gündəmdə olan məsələsi olubdur. Təkcə bugün üçün deyil, hətta biz müstəqilliyimizin bərpasının ilk illərində Azərbaycanda müxtəlif ölkələrin müxtəlif qrupları, müxtəlif adlar altında fəaliyyət göstərirdilər, hətta yardımlar altında, hətta xüsusilə dini təriqətlər və bu səssiz bu proseslərə müdaxilə etmək, belə deyək ki, canfəşanlığı ortaya qoyulmuşdu və vardı. Amma bizim aidiyyatı dövlət qurumlarımız kifayət qədər həssas məsələlərə yanaşır və bunların daim dövlətin maraqları çərçivəsində nəzarətdə olmasını təmin edirlər. Amma bir mənalı şəkildə bu məni çox sevindirir və hesab edirəm ki, Azərbaycan dövləti nə 10 il, nə 20 il bundan əvvəlki dövlət deyil. Azərbaycan 5 il, 10 il bundan sonra da bugünkü Azərbaycan olmayacaq. Azərbaycan dinamik inkişaf yolunu tutubdu və bu inkişaf bizi doğrudan da bütün sahələrdə uğurlu nəticələr əldə olunmasına böyük zəmin və şərait yaradır. Sizin dediyiniz məsələ və düşünürəm ki, bizim milli birlik bir çox məqamlarda özünü qabarıq şəkildə açıq belə deyək ki, göstəribdir. Xüsusilə 2-ci Qarabağ savaşında Azərbaycan xalqının Ali Baş Komandan ətrafında birliyi və Azərbaycan ordusunun gücü qüdrəti ilə Azərbaycan öz sözünü dəmir yumruq kimi zəfər tarixinə yazdı və hesab edirəm ki, bu tarix Azərbaycanda əsrlər boyu əbədi yaşayacaq möhtəşəm Azərbaycanın qəhrəmanlıq tarixidir. Yaxud da ki, 1-ci Avropa oyunları ərəfəsində xatırlayırsa, bütün Azərbaycan cəmiyyəti bütövlükdə vahid bir mövqe nümayiş etdirdi. Azərbaycana qarşı ümumiyyətlə digər xarici ölkələrin media orqanları vasitəsilə qara yaxma kampaniyaları, PR kampaniyaları aparıldığı vaxtda da Azərbaycan bir mövqe, vahid mövqe nümayiş etdirdi. Ola bilər müəyyən dövlətlərin təsiri, müəyyən dövlətlərin belə deyək ki, agenturasına xidmət göstərən insanlar varsa, onlar nə qədər tez çəkilsələr bu yoldan, onların təhlükəsizliyi bir o qədər rahat şəkildə belə deyək ki, təminatı ola bilər. Amma təəssüflər olsun ki, biz baxırıq müxtəlif zamanlarda, müxtəlif dövrlərdə, müxtəlif ölkələrin maraqlarını, çirkin maraqlarını belə deyək ki, xoşagəlməz maraqlarını Azərbaycanın mənafelərinə belə deyək ki, üstün tutan insanların da biz burada şahidi oluruq və bu düşünürəm ki, çox da deyil, az da olsa var, amma hər bir fərd, vətəndaş ən müqəddəs başlıca vəzifəsi bu dövlətə, bu dövlətçiliyə xidmət etmək bizim vətəndaşlıq missiyamız olmalıdır. Azərbaycanımızın dünya birliyində yüksək zirvələr fəth etməsində öz mövqeyimizi qəti şəkildə ortaya qoymaq. Fuqar müəllim, biz kitabların əhatəsindəyik və İctimai nəqliyyatda görür, insanlar kitab oxuyur, ölkədə kitab mağazalarının sayı çoxalıb, amma həm də siz də yəqin müşahidə edirsiniz. Sosial şəbəkədə də hamı danışır ki, kitab oxumuruq, gənclər kitab oxumur. Kitab mütaliyyəsinin vəziyyəti siqan eləyir mi? Əvvəla mən qeyd edeyim ki, o kitab oxumurlar deyənlərin böyük əksəriyyəti kitab oxumayanlardır. Elə belədir. Amma mən məsəl gəldim bu günləri, bax bu Füyuzatın redaksiyasına, mən düzdür məlumatlıyam, jurnallarla tanışam, amma ilk dəfədir bura gəlirəm və mən çox sevindim. Çox müasir, belə deyək ki, dizaynda çox gözəl və diqqət cəlb edən kitabların nəşri məni ürəkdən sevindirir və o kitablar ki, o kitablar bizim tariximizi, bizim milli adət-ənənələrimizi, bizim gələcəyimiz üçün gözəl mənada bir mayak rolunu oynayır, əziz dostlar. Mən məsələn Könül Dünyası, Könül Bünyadzadənin kitabının təqdimatında iştirak eləmişdim kitab mərkəzində, bu Elmlər Akademiyası metronun yanındakı orada iştirak eləmişdim və çox müasir, mən orada bu kitabın nə qədər gözəl, belə deyək ki, dizayn şəkilində və çox dəyərli bu kitabın bu iştirak eləmişəm, yaxud da deyək ki, burada Nargin, Günis Orucovun əvvəl Azərbaycan Dövlət Televiziyasında çalışırdı, indi deyəsən CBC-də çalışır. Bax, bu kitabın
gözəl dizaynda və gözəl belə deyək ki, cəmiyyətə oxuculara təqdim olunmasını mən şahid oluram və ürəkdən sevdirəm. Bugün qətiyyən ola bilər müəyyən dövr üçün kitab oxumaq biraz deyək ki, mürəkkəb dövrlərə təsadüf elədi. Amma bu günləri bu artıq aktuallaşır və hesab edirəm ki, hər bir cəmiyyətin üzvü, məsəl bizim evdə mənim ailə üzvlərim bəlkə ayda ən azından şahsı 5 kitab oxuyub qutarırlar, ya bir neçə kitabları oxuyurlar və həmişə də gedirəm, baxıram kitabla məşğuldurlar və evdə. Mən hesab edirəm ki, kitab insanın, belə deyək ki, yaxşı mənada ruhunun oyanışıdır. Kitab yaxşı mənada insanın dünyaya baxışının təqdimatıdır. Kitab hər bir vətəndaş, hər bir insan kitab oxumağı özünə bir işə gedirəm, mən işdən qayıdıramsa, həyatımın müəyyən hissəsində kitab oxumağa sərf etsəm, mən daha gözəl bu dünyanı duyaram, daha gözəl dünyaya yanaşaram və daha gözəl yaxşı mənada öz fəaliyyətimi qura bilərəm. Vüqar müəllim, sonuncu sualı vermək istəyirəm. Film və musiqi zövqünüz nəzərdədir? Mənim musiqi ixtisasım yoxdur, amma evdə mənim pianinam var, hərdən birdən pianina çalıram. Belə özüm üçün həvəskar kimi, peşəkar deyiləm, həvəskar kimi. Təbii ki, insanın musiqi insanın duyğularını oyadan bir vasitədir. Musiqi doğrudan da, mən musiqini çox, milli musiqini çox sevirəm, mən çox yüksək dəyərləndirirəm və xüsusilə belə bir konsertlərdə iştirakı həmişə önəm verirəm ailə üzvlərimlə birlikdə və düşünürəm ki, musiqi insanın ruhunu həmişə oyadır və silkələyir və insanın belə deyək ki, əhvalını yaxşı mənada dəyişir. Bəs film? Filmlərə də baxıram. Mən milli ümumiyyətlə köhnə filmləri daha çox mən sevirəm. Tam səmimi deyil. Məsələn, 7 oğul istərəm bizim köhnə biz neçə illərin filmi var. Yaxud da deyək ki, axırıncı aşırım. Müxtəlif filmlərimiz var. Və o filmlər heç vaxt aktuallığını itirmir. Əhməd Harada aktuallığını itirmir. Məhz yarım ştat tamaşası var. Bəlkə mən ona 10 dəfə baxmışam. 15 dəfə onu tamaşa eləmişəm. Amma yenə baxanda yenə mənə elə bir heç o tamaşaya baxmamış kimi baxıram. Bu qədər belə deyək ki, ehtiyac duyulduğu səviyyədə baxıram. Bilirsiniz, bizim ki, bu gün də müasir dövrdə kifayət qədər gözəl filmlərimiz artıq tədricən ərsəyə gəlməkdədir və düşünürəm ki, o filmlər həm də o dövrün havasını özündə ehtiv edən, o dövrün belə deyək ki, siyasi mənzərəsini və ictimai mənzərəsini özündə ehtiv edən filmlərdir. Bu gün də o filmlər çəkilir və düşünürəm ki, kifayət qədər yaxşı filmlərin çəkilməsində də ehtiyac var. Bu günləri əsas filmlər Azərbaycanın belə deyək ki, vətən 2-ci Qarabağ savaşında qəhrəmanlıq tarixini özündə əks etdirən filmlərimizə çox böyük ehtiyac var. Təşəkkür edirəm Vüqar müəllim belə geniş saflı söhbətə görə. Minnətdaram. Siz sağ olun. Mən ürəkdən minnətdaram və sizi təbrik edirəm və doğrudan da mənim üçün də maraqlı bir söhbətin özüm iştirakçısı oldum. Özüm bilməyərəkdən bəzi məqamlarda mənim təsəvvürüm başqa idi. Amma bu Füyuzatın redaksiyasında belə bir çəkiliş üçün sizə təşəkkür edirəm. Minnətdaram Tural müəllim. Siz gənc olmağınıza baxmayaraq Azərbaycan ictimai siyasi həyatında kifayət qədər fəalsınız və arzu edirəm ki, gənclər bax, sizin kimi həmişə digər gənclərimiz çoxdur. Azərbaycanda peşəkar, yaxşı mənada gənclik ordusu formalaşır, dövlətini, vətənini sevən. Məhz elə 44 günlük 2-ci Qarabağ savaşında da o gənclər öz sözünü dedilər və bu Azərbaycan dövlətinin və yaxşı mənada gücünün, qüdrətinin bir göstəricisidir. Sağ olun, Vüqar müəllim, təşəkkür edirəm. Xatırladım ki, bugün arxa planda qonağımız Yeni Azərbaycan Partiyası Xətai rayon təşkilatının sədri, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə idi. Çalışın, hər zaman ədəbiyyata, filmə, kitaba yaxın olun və incəsənət məsələlərində heç vaxt arxa planda qalmayın. Füyuzatı izləməyə davam edin.